günün ilk iclası. İdarəçi iş bölgüsünü tez bitirib, fermada baş verən hadisələri həll etmək istəyir. Görək necə olur. Problemlərin həll olunacağına mənim ümidim yoxdur. Sabahınız xeyir. Sabah xeyir. Necəsiz, nə var, nə yox? Əla. Əla. Heyvanlar bugün mələkdədir. Qısa və konkret deyəcəm, çünki bir dənə danışılası məsələmiz var. Emilin ayağı dünən burxulubdu deyə, Emil bu iş bölgüsündən azaddır. Yəni, özü gördüyü, özünü yaxşı hiss eləyər, bəzi işlərin qalır ki, onları qurtararsan, bitirərsən. Bir də gözlə bir dəqiqə. Mən çıxa gedə bilərəm. Niyə? Ürəyim sıxılır. Niyə, nə oldu ki? Nə bilim. Məncə, otur. Bir dənə məsələni danışmalıq sənə. Ki, fikir verirəm, bir-iki gündür nəsə tam elə bir hamı dəyişibdir. Hamı deyəndə ki, bəzi adamlar var ki, dəyişibdir, bir-birərinə qarşı nəsə nitodur. Məncə, qıraq bucaqda dava, iş vaxtı dava düşdüyünü elə iclasa, yəni ki, aydınlaşdıraq görək nə məsələdir. Yəni, kimin nə sözü var, ortalıqda desin, hər şeyə son qoyulsun. Yəni ki, üzə deyilsin, hamı da buradadır. İndi kimin sözü var, desin. Mən əvvəlki səmanı istəyirəm, dünən də sənə özü verdiyim körübdə danışanda. Çalış əvvəlki mehriban ol, sən belə agresiv olmaqdan heç vaxt qabağa gedə bilməsən. Fuad, hamı oynuyorsa, səma əvvəlki səma ola bilməz. Orası sözsüz, Fuad da əvvəlki Fuad ola bilməz. Hamını yiyib. Amma yenə də biltər. Yəni, hamı deyərkən, sözü götürənlər götürdü. Yəni, hamıda bilmem, çıxılan insanlar götürdü. Var. Başı buyur. Sən də bilsən ki, sən mən arxadan vurmaqdan aram yoxdur. Bilirəm səni. Mən sənə deyirəm sözü. Ki, yoğun demən də bilirəm mən deyirəm. Yəni, söhbət deyiləmişəm, yəni uşaqlarına, yəni üzvə də deyirəm. Yəni, mən demişdim ki, sən dəyişməsən, sənə səsim oldu. Sənə dəyişmədim. Səsim sənə olacaq mənə. Mən səsdən qorxudursun. Xeyr, sadəcə səsim sənə olacaq. Səma səncə səsdən qorxar. Səbəbini də deyim də sənə. Yəni, burada qalıb dostluğumuzun körləmağındansa, çıxıb möhkəm qalmalı daha yaxşıdır. Belə görünür ki, bütün problemlər Səma Cəlalova ilə bağlıdır. Çünki hər kəs onunla danışır. Qaldı ki, deyirsən ki, Səma agresivdir, bəli. Səma agresivdir. Niyə? Səbəbini də bilirsən. Mənim yaxınım əzizim sən də, düzdür. Halbuki həmin günü kimsə orada başı gicərləndi, özünü suya düşürdümü, suya attımı, nə bilim, nə etməyə çalışdı da, düzdür. Sən mənim yaxınım gəlib mənə dedin, sən mənə döndün dedin ki, sən buna nə demirsən, neynədin ki, bu bura girdi? Qışqırdın üstümə, düzdür. Amma məndən sual vermədin ki, Səma, nə oldu? Yəni, nə söhbət oldu? Belə deyildi, hə? Amma sən mənim üzərimə gəldin. Yox, sən səhv danışsın, niyə? Mən sizin aranızda olan söhbət mənə maraqlı deyil idi. Başa düşdüm, sizin aranızda olan bir şeydir. Mən sənə gəlib deyə bilmərəm, Səma, sən ona nə dedin, onu mənə de. Mən onu deyə bilmərəm. Mən sənə dedim ki, sən ona nə demirsən ki, o onu belə elədi, başa düşdüm. Deməni nəsə səhv demirsən ki, o deyə bir özünə. Sən mən üstünə gəldin, üstünə. Üstüvə gəldim, amma mən sənə demədim ki, ona dediyi mənə de. O sizin aranızda olan bir şeydir. Onu da nəzər aldı. Aşırı. Mən aşırı tanıyıram. Amma mən özü Səmanı tanımırsan, çünki Səman bu üzünü görməyə öyrəşməmişsin. Öyrəşməmişdim de, yəni ki, mən görməyə, məncə layiq deyilim. Fuat görməyə layiq deyilim. Nəyi görmürsən? Bir dənə. Tərs üzü. Tərs üzü mü? Sənə göstərmişəm, tərs üzü mü? Fuat Səma. Ki, Səma. Göz qabağında. Nə sənə, nə Fuada, tərs üzü mü göstərməmişəm? Səhv sözləyim. Agresiv olmaqdan səs kesib istəyirəməyəsən, özü və pisliyirəsən. Səma düzdür, agresivdir. Bir dəfə dostumsan, dostumsan, dünənləri çəkir. Hansı birimiz çəkib soruşmuşsunuz ki, Səma sənin nə dərdin var? Soruşmuşsunuz bunu mənlə? Yox. Hə? Yox. Amma Səma soruşub da sizdən dəfələrlə. Sıxıldığımızda da, ağladığımızda da Səma yanınızda olub. Olubdur. Niyə? Niyə birimiz Səma yanında olmadınız? Səma. Birimizin qatmada. Ay Səma. Sizləri çıxmıram, deyənləri çıxıram. Aşur, gəlib soruşdun ki, Səma, sən niyə sıxılırsan, sənin nə dərdin nədir? Bu qaynağı, mənbəyi nədən yaranır? Mələk dünənki gündə, bugünkü gündə mənə nifrət edir. Mən onun gözlərindən oxuyuram o nifrəti. Niyə? Çünki Səma ona yaxşı olub ona görə. Dalaşanda Səma iki kəlmə pis söz deyir ona görə. Niyə də? Səma bu qədər pis oldu sizə 6 ayda. Axı, siz bunu yaxşı bilirsiniz ki, mələk hamıdan qorudu Səma. Amma bugünkü gündə mən onun gözlərində mənə olan nifrətin püskürdüyünü görürəm. İştirakçılar danışıb ürəklərini boşaldandan sonra idarəçi öz çıxışına başlayır. Mən onu demək istəyirəm ki, qısa və konkret.
Ya indi Sema məsəlçün problem vardı ortada. Dostumuz demirik. Mən bir dostu olaraq açdım ortaya ki, görüm ki, qıraqda kimlərin nə sözləri var. Mən gördüm ki, ən əsas Aşur idi, danışdı. Kişi kimin premoy dedi ki, budur söhbət. Aşur bir dənə onu istəmir ki, burada hansısa oyuna görə, oyundur da, biz bu dəqiqə oyunun içindeyik. Amma şəxsi münasibət dostluq, gedir. Biz bugün varıq burada, sabah yox. Aşırın məqsədi odur ki, istəyi odur ki, əslində Allah qəşən hərəkət edir. İstəmir ki, burada tembo ilə burada ən iki agresiv adamlar varsa, biri birincisi Aşırsa, o biri birincisi də Səmadır. Yəni, qırğın düşsə, burada bir-birinin xətirlərini çox istəyə bilərlər. Aşır onu bu dəqiqə qəşən addım atır, qoruyur. İki sabahları qırğın düşməsin.